Bəli, indi sizə ömrünün 43 ilini Ağdamda yaşayan Sevda Abbasovadan danışacağıq. O evinin açarını düz 20 il göz bəbəyi kimi qoruyub, saxlayıb, ta ki Ağdam işğaldan azad olunana qədər. Sevda nənə 30 illik Ağdam sevdasını əməkdaşımız Maya ilə bölüşüb, izləyək. Bu şəkil Sevda Abbasovanın Ağdamdakı ata evində çəkilib. Ata, anası və həyat yoldaşı ilə birlikdə 30 il bundan əvvəl. O vaxt şəhərimiz düşmən əlinə keçər. Ağdamı, ev eşiğimizi qoyub gedərik deyə heç ağlımızın ucundan belə keçmirdi, deyir 72 yaşlı Sevda nənə. Nəvələrini və bizi başına toplayıb o günlərdən söz açır. Bu şəhərdir, şəhər, Ağdam şəhərinin özündədir. Şahbulaq tərəfdə aradı. Bax, bura bizim evimiz idi. Burada 3 metrli stolumuz var idi. Hamımız ailə topalaşırdıq başına, axşam, səhər, günorta. Burada çöldə, həyətdə yaxşı meyvə ağaçlarımız var idi. Bu tərəfdə böyük ağaç var idi, söyüd ağacı. Onun altında yayda kölgələnirdi, otururdu orada. Şəkillərə baxdıqca o illərə qayıdan müsahibim deyir ki, kənddən ən axırıncı bizim ailə çıxdı. Kəndi tərk edəndə də özümlə heç nə götürmədim. 2-3 günə qayıdacağımı düşünürdüm. Amma necə deyərlər, sən saydığını say, gör fələyinə sayır. Düz 20 il evimin açarlarını saxladım. Amma bizim evlərin qapısı həmişə açıq olub, açarı olub. Amma bağlamamışıq. 3 dənə dəmir darvazamız var idi. Onları içəridən bağladı, yoldaşım rəhmətlik. Qıfıl vurdu, üçünə də. Dedi, çöldən elə bilməsinlər də, burada yaşayan yoxdur. Evin açarını saxlamışdım, düz 20 il saxladım. Sonra ki, bu televizyonda Ağdamı göstərdilər ki, ev eşik yoxdur, heç bünövrə qalıb. Ondan sonra açarı turladım, dedi, bu mağa gözdağıdır. Sevda Abbasovanın həyat yoldaşı da ağdamsız həyata, köçkünlüyə dözə bilmir, dünyasına dəyişir. Qardaşı Şiraz Allahverdiyev isə Ağdamda itkin düşür. Bütün bu ağrı acılara rəğmən Sevda nənənin üzünü güldürən, yaşamağa həvəsləndirən biricə səbəb var. Ağdama qayıdıb, son nəfəsinə qədər orada yaşayıb yaşlanmaq. Tək ki, ömür vəfa etsin. Maya Sabirqızı, Rizvan Əkbərli, İTV Xəbər.